yəni uşaqları necə deyim, 50 olma dərəcəsinə gətirib çıxarılan vəziyyətlər var yəni. Bugünkü gün uşaq cərrahı olmayan insanlar uşaq əməliyyatlarını icra edirlər. Ürək qüsurlarına qədər bütün patologiyanın artıq ana bətnində fetal ultrasəs müayinəsində diaqnostikası var. 5 yaşında bir uşaq üçün bu ciddi bir stressdir, ciddi bir psixoloji travmadır. Əgər biz qida borusunu boynun divarına çıxartmışıqsa, təkcə bunu döş qəfəsinə salmaq mümkün deyil. Özofagostoma və qastrostoma qoymaq məcburiyyətindəyik. Qastrostoma, yəni mədəsinə bir deşik qoyuruq ki, uşaq qidalana bilsin oradan. Ən çox bu aralar istifadə etdiyimiz metod mədə metodudur. Mədəni ürəyin arxasına və yaxud da ön tərəfindən keçirərək ağzına, qida borusuna dikirik. Hər şey sadəcə əməliyyat deyil. Salam, mən Toğrul Ömərov, tibb bölümü üzrə fəlsəfə doktoru, uşaq cərrahı. Mən Nağıyev Cavid, uşaq cərrahı uzmanı. Biz Bakı Sağlamlıq Mərkəzinin uşaq cərrahiyyəsi komandası olaraq bu proyekti irəli sürməyimizdə uşaq cərrahiyyəsində, uşaq urologiyasında, anadan gəlmə inkişaf qüsurlarında olan problemlərin həllinin valideynlərimizə çatdırmaq və müasir yanaşmaları və bəzi valideynlər hansı ki ucqarda yaşayanlar və yaxud belə deyək də aktiv bir iş rejimində işləyən valideynlərin ola biləsi problemlərdən vaxtında agah olması və bu uşaqların da hansısa bir şəkildə büruzə verirsə vaxtında bunu professional insanlara müraciət edərək tapılmasında kömək edici bir video şəklində bu, yəni bizim proyektin məqsədi bu paylaşımlar olunacaq. Podkastımızın əsas məqsədi və biz burada həm Cavid doktorun öz təcrübəmizdə olan xəstələri və həm ağır, həm yüngül, həm az, həm çox rast gəlinən patologiyalar haqqında danışacağıq. Əsas məqsədimiz odur ki, yəni bu günümüzdə görülən bu sıx cərrahi problemlərə həqiqətən də artıq müasir yanaşmanı bu insanlarımız artıq bilməlidirlər ki, artıq necə olur deyə. Çünki biz hələ də görürük gələn əməliyyat olmuş, gəlmiş xəstələri, tərk edilmiş üsullarla əməliyyat olmuş xəstələr görürük. Bunlar bizi üzür. Yəni uşaqları necə deyim, 50 olma dərəcəsinə gətirib çıxarılan vəziyyətlər var yəni. Cavid doktorun sözünə qüvvət verim. Əsas bir də məqsəd əlbəttə dediyi kimi ki, uşaqlara yəni tərk olunmuş, yəni bu birisi nə deməkdir? Bu deməkdir ki, yəni 20 il, 30 ildə artıq bu əməliyyatlar icra olunmur, tərk olunubdur. Yəni yeni metodlar üzrə çıxır, amma hələ də onlar icra olunur. Və ən əsas da uşaq cərrahı kimdir və niyə uşaqların uşaq cərrahını aparmalısınız? Bu haqqda danışacaq. Çünki bugünkü gün uşaq cərrahı olmayan insanlar uşaq əməliyyatlarını icra edirlər ki, və bunlar da əlbəttə nə qədər professional olduğu göz önündədir. Gəlirlər, həqiqətən. Ümumi cərrahlar tərəfindən. Təbii ki, təcili halları saymırıq. Təcili halları başa düşürük, yəni təcili əməliyyatları. Ancaq ki, elektiv, yəni planlı, seçilmiş əməliyyatları bir başqa branşın həkimi tərəfindən olunmasına biraz, necə deyirlər, çox da xoş qarşılanmırıq. Cavid, bugün hansı mövzudan başlayaq ki? Məncə, biraz bir ağır mövzudan başlayaq. Məncə, ən çox bu aralar gördüyümüz ciddi fəsadları da olan, özü də bir ağır xəstəlikdir. Qida borusunun atreziyalarından məncə bəhs eləyək onun. Anadan gəlmə qida borusunun olmaması, yəqin ki, çoxunuz bəlkə də valideynlər, ekranı izləyənlər eşitmişsiniz ki, qida borusu olmayan uda bilmir, doğulub, yeyə bilmir, qusur və yaxud da qida keçmir və yaxud qidası gedir, tənəffüs yoluna düşür, boğulur. Belə bir hallar yəqin ki, çox eşitmişsiniz. Bunların bir çox anadan gəlmə malformasiyalarını onları da valideynlərə qeyd edək ki, artıq bunların çoxunun ana qarnındaykən ultrasonla diaqnozları mümkündür. Qida borusu atreziyalarının da demək olar ki, böyük əksəriyyətinin diaqnozu mümkündür. Buna diafraqmal yırtıqları da əlavə eləyə bilərik, digər anadan gəlmə patologiyalara da əlavə eləyə bilərik. Ürək qüsurlarına qədər bütün patologiyanın artıq ana bətnində fetal ultrasəs müayinəsində diaqnostikası var. Yəni, əlbəttə ki, buna professional həkim tərəfindən baxılmalıdır. Bəli. Və biz demirik ki, UZI bunu 100% görməlidir. Çünki biz bir şey deyəcəyik, sonra deyəcək ki, doktorlar elə demişdi, elə deyil. Yəni, böyük əksəriyyəti görülür. Amma bu o demək deyil ki, 100% bu belədir deyə yəni. Məncə, onsuz da bu ekrana veriləcək, yəni qida borusunun olmaması, anadan gəlmənin şəkillərini falan verəcəyik. Biz arxa planda videolar şəklində bizə bunun necə ana bətnində olan formaların hər bir şeyini göstərəcək və bu bizim Cavid doktorla olan təcrübəmizdə olan xəstələr deyim sizə ki. Ən çox bu qida borusunun olması qarşımıza çıxan tipi
qida borusu müəyyən bir hissədən əmələ gəlmir, yəni ortada bir yerdə bağlanır. Aşağı ucu isə, yəni mədəyə gedən ucu isə tənəffüs yoluna fistula verir. Bunun artıq biz oxuduğumuz, cərrahi təhsil aldığımız mərkəzlərdə biz görmürdük açıq üsulla əməliyyat olunsun deyə. Amma bugün bağlı üsulla yoxdur. Yəni demək olar ki, əməliyyat yoxdur. Yəni biz işte bir neçə uzman həkimlərin, bir neçə uşaq cərrahları var ki, onu icra eləyirlər qapalı, amma çoxunu açıq görürük. Yəni və bu açıq əməliyyatlar da ciddi fəsadlara yol açırlar. Çünki qabırğa arasından böyük kəsi olur ki, onun da indi bayağı ağır şəkildə gələcəkdə fəsadları var, onların da şəkillərini erkən dövrdə görülməsə də böyüdükcə bəzən orada əzələ və yaxud qabırğa sümük deformasiyası baş verir ki, xəstə ciddi şəkildə skalyoz əmələ gəlir. Ciddi bu skalyoz sadəcə şey deyil, postur deyil, bu döş qəfəsi içində olan orqanlarında nə qədər kəsik açılsa o qədər qan itirmə, maye itkisini itirməsi və uşağın daha travmatik keçməsi, qida borusu olmayan xəstə daha ağır bir xəstədir. Bir də ona daha böyük bir kəsik açıb biraz da vəziyyəti ağırlaşdırmaq. Bu yəni məqsədə uyğun deyil. Dünyanın qabaqcıl ölkələrində artıq illərdir, yəni bu ilbisi necə 20 illə yaxınlar və ondan da daha çoxdur ki, bəli, qida borusu torokoskopik şəkildə icra olunur. 3 dənə 3 millimetrlik deşiklərdən, 3 dənə balaca kiçik nöqtədən. Tamamən onun da videosunda arxa planda da göstərərək geçsin, yəni ki, sadəcə 3 deşikdən baxıb bunları bərpa eləyə bilirik, yəni günümüzdə. Həm düzəlmə müddəti, sağalma müddəti sürətlənir, bu uşaqların qidalanma müddəti sürətlənir, reanimasiyadan çıxış müddətləri də sürətlənir, yəni. Ayrıca da həmişə də belə kitabdakı kimi dörd-dörtlükdə olmur, yəni. Bəzən girib sürprizlə də qarşılaşma olur, yəni. Kitabda yazılan, yəni bir 90% üst-üstə düşmür. Düşmür, heç vaxtda 10% də gəlib çıxır. Biz bunları torokoskopla girəndə, yəni kamera ilə girəndə də bunun arasındakı məsafələri görə bilirik. İndiki dövrdə bir də çox artıq deyək ki, açıq əməliyyat belə eləyəndə, açıb baxırlar ki, əgər ruja gəlmirsə hər iki qida borusunun ucu, bu dəfə qida borusunun bir ucunu boğazına açırlar, o bir ucunu da mədədən deşik açıb o şəkildə qidalandırırlar. Amma bu üsul da yanlışdır. Əslində biz bu mövzunu Cavid doktor açmasında səbəb odur ki, biz elə düşündük, elə mən bildim. Çünki son zamanlar bizə xəstələr müraciət edir. 3 yaşında, 5 yaşında, 10 ayında, 11 ayında qida borusunun boynunun divarından çıxardılar və mədəsinə, qarından zon qoyub qidalandırırlar. Ağız tüpürcəyi buradan çıxır və uzun müddətli bu halda gəzir. Biz bu xəstələrin vaxtında müayinə olunub, diaqnostik olunub və bunların əməliyyatla bu problemi yaşamamasını istəyirik. Çünki 5 yaşında bir uşaq üçün bu ciddi bir stressdir, bir ciddi bir psixoloji travmadır. Yəni onun həm fiziki inkişafında, həm əqli inkişafında bir geriliyə gətirib çıxarda bilir ki, bu artıq bu qalmamalıdır. Təbii ki, demirik ki, bu qaçınılmazdır, mütləq belə. Ancaq ki, müasir üsullar var ki, artıq uzun aralıqlı dediyimiz patologiyaların hamısı getmir özofagostomaya. Biz onları yaxınlaşdıra bilirik, yəni bir-birinə tikə bilirik, yəni. Yəni məqsədimiz odur. Öncəliklə baxın, biz qapalı icra edəndə torokoskopik dediyimizdə biz kameranı 5-10 dəfə böyüdülmüş şəkildə daha yaxından görürük. İkinci növbədə kiçik alanda, məsələn, kəsiyi açsaq da kiçik nə qədər mikroskop gözümüzə taxsaqsa 2.5, 3.5 dəfə böyüdülmüş görürük ki, bu da ətrafı görməyə imkan vermir çox da. Ancaq kəsdiyimiz nahiyəni. Və yaxud hər yer görsək böyük bir kəsəsmə. Amma torokoskopda biz bunu tam görürük və tam içərini daha aydın bütün damarları, sinirlərin gedişatı boyu tikdiyimiz hissəni belə. Və əgər qida borusu uzuvları bir-birinə çatmırsa, biz bu xəstələri long gap dediyimiz halda İndi Cavid doktor, biz onları bir-birinə dartaraq yaxınlaşdırırıq. Xüsusi bir metodlar var. Biz sizi bunları izah eləyib valideynləri sadəcə yəni başınızı yormaq istəmirik. Amma demək istəyir ki, bunların da bir əlacı var ki, bunları uzatmaq mümkündür və ikinci bir 7, 8, 10 gündən sonra təkrar yenə torokoskopik əməliyyatla bir-birinə birləşdirmək olur ki, nəinki o xəstənin qida borusunu və yaxud qida gastrostomasını mədəsini deşib qoyub və uzun müddət bundan yaşadıb, sonra artıq əgər biz qida borusunu boynun divarına çıxartmışıqsa, təkrar bunu döş qəfəsinə salmaq mümkün deyil. Biz qida borusunu artıq ya mədə ilə, ya yoğun bağırsaqla əvəzləməliyik. İndi Cavid doktor bu hissəsini daha yaxın olacaq. Bəzən, bəli, istədiyimiz kimi olmur hər şey. Təəssüf nə qədər, neçə addımda da, necə deyərlər,
baxsaq, icra eləsək də bunlar bəzən gəlməyə bilirlər. Həqiqətən də ara çox uzun olur və gəlmir. Bu dəfə təəssüf bizdə ödofagostomaya və qastrostoma qoymaq məcburiyyətindəyik. Qastrostoma, yəni mədəsinə bir deşik qoyuruq ki, uşaq qidalana bilsin oradan deyə. Ancaq müəyyən yaşa gələndən sonra bir 10 aylıq 10 kilo əslində bizim üçün optimaldır. Gələndən sonra biz ona lap yenə bağlı üsulla da yenə davam edirik, maksimum dərəcədə açmamağa çalışırıq. Ən çox bu aralar istifadə etdiyimiz metod mədə metodudur. Mədəni ürəyin arxasına və yaxud da ön tərəfindən keçirərək ağzına, qida borusuna dikirik və uşaq normal qidalamağa davam edir. Qastrik transpozisiyon elədiyimiz bir neçə xəstə var. Bəli, bu metod daha yaxşı metodlar içərisində hesab olunur ki, çünki anatomik funksiyalar çox pozulmur. Mədə qida borusuna bəzən yoğun bağırsaqda olunur. Açıq deyim ki, biz yoğun bağırsaq deyirik. Mən açıq deyim daha çox yoğun bağırsaq eləmişəm, amma yoğun bağırsağın kim nəyə öyrəşibsə deyir, daha yaxşı onu eləməlidir. Bunu belə bir şeydir. Amma yoğun bağırsaq bizim keçdiyimiz məktəbə görə, amma son illər artıq qastrik transpozisiya eləməyə başlamışıq. Səbəb odur ki, yəni yoğun bağırsağın möhtəviyyatı qida borusuna tutmur deyənə. Möhtəviyyatı həm bağırsaq, anastomoz sayısı bağırsaqdan da. Ona görə mədə daha rahatdır. Onu da qeyd eləyək ki, bunlar biraz necə deyilir, biraz yüksək riskli əməliyyatlardır, lakin nəticələri çox yaxşıdır. Elədiyimiz xəstələrdən də hətta göstərəcəyik, yəni nəticələrini çox yaxşı görürük. Ən önəmli qeyd eləmək istədiyim şeylərdən birisi də doktor, siz də razılaşarsınız ki, hər şey sadəcə əməliyyat deyil. Bu uşaqlardan reanimasyon baxımı önəmlidir. Bu uşaqlar çünki bir neçə müddət trubkada, yəni intubasiya trubka deyirlər. Kliniki şərait çox önəmlidir. Əməliyyatın, yəni yeni doğmuş dövrdə neonatoloji baxım, reanimasiya çox önəmlidir. Yəni hər şey cərrahdan asılı deyil. Biz sadəcə texniki cəhətdən anatomiyanı bərpa edirik və yaxud onu əvəzləyirik hansısa bir transplantantla. Amma bunun reanimasiya tədbirlərinin əlbəttə arxada yatan böyük bir reanimasyon qrupu var. Onları görür, Cavid doktor da əlbəttə ki, mənimlə razılaşar. Doğrudur, təbii ki, doktor. Yəni bunun önəmli nüanslardır. Cavid doktor, son olaraq nə demək istəyir ki, biz istəmirik çox da valideynlər bilsin buna qulaq asmaqdan. Yəni nəyi çatdıraq valideynlərə ki, onlar vaxtında bizə müraciət edə bilsinlər. Bu haqda nə deyərsiniz? Siz deyin, yekunlaşaq bununla. Ən başdan başlasaq uşaq ana qarnında olduğunu desək, uziyə, yəni fetalcılara gedəndə, ana qarnındakı uzilərə diqqət eləsinlər. Düzdür, bu 5000-də bir görülən bir patologiyadır. Hər 5000 doğumda bir, ərazilərə görə dəyişir, amma bizim ölkəmizdə də 5000 doğumda bir görülür. Diqqət eləsinlər. Belə bir şey çıxdığında bu qorxmasınlar, çəkinməsinlər. Bu təbii ki, yanında ayrıca başqa bir sindromlar da gələ bilər. Lakin qida borusu, atrezili uşaqlar artıq əvvəlki kimi, necə deyərlər, köhnənin bir şeyi var. Əgər ağır malformasiyası varsa, bu uşaqlar təəssüf itiriləcək filan deyirlər. O dönəmdə deyilik artıq. Düzgün yanaşma ilə bunları düzəldə bilirik. Bu uşaqları qeyri normal həyata bağlaya bilirik. Daha öncədən əməliyyat olmuş və ödofagostomması və qastrostomması olan xəstələr, onlar müraciət eləyə bilərlər. Onları artıq biz də çox da yarmırıq, yenə müasir üsullarla normal həyata qaytarmağa çalışırıq. Və hər zaman da ailələrin, valideynlərin nə sualları varsa yönləndirə bilərlər. Sevə-sevə hər zaman cavablayarıq. Təşəkkür edirik. Təşəkkür edirik. Bizi izləməyə davam edin. Yəni valideynlər, yenə dediyimiz kimi son olaraq bu proyekti yaratmağımızın səbəbi uşaq cərrahəsində olan istər ən kiçiyindən tutmuş ən böyük əməliyyatlarına qədər, patologiyana qədər valideynləri maarifləndirməkdir. Bizi izləməyə davam edin. Təşəkkür.